ki. Biri var ömür boyu tapmıyor, ömür boyu yaralı qala. Biri de var indi hal hazır. Bir zahmet olmasa yekunlaşır. Hanım, ben yekunlaşır. Mən sözümü yekunlaşıra bilmeyeceğim ise, mən studiyonu tərk eləyəcəm. Mən öz sözümü yekunlaşıra bilmeyeceğim ise, mən studiyonu tərk eləyəcəm. Zahmet olmasa icazə verin. Siz burada səhv çünkü danıştınız. Sizə görə səhv ola bilər, amma mən bu iştirakçıları çoxdan tanıyıram. İcazə verəcəksə, mən danışacaqsa əyləşim, mən işi qoyub bura gəlmişəm və sizə görə sözümü kəsmək niyyətində deyil. Mən də çəkilişlərimi qoyub bura gəlmişəm. Tamam, sonra da mən tərk edeyim efiri, sonra gələrəm. Danışın sözünüzü, deyil. Okey, yekunlaşdırım o zaman. Mən düşünmürəm ki, sən həqiqətən də bu yaşanılan durumlara belə dramatik bir reaksiya vermək mə? Xeyr, məncə həqiqətən gözəl bir şey yaşırsan hal-hazırda. Yəni, ATV-ə qovuşursan və 45 il sonra. Və bu təbii ki ATV-nin zaurun sayəsindədir. Yəni hər kəs gözləyir ki, o indi bu dəqiqə dəli kimi bir reaksiyalar verəcək. Nəsə, yox, o artıq o sadə həqiqətən şok yaşayır. Tibbi olaraq o qız şok yaşayır. Yani onu çünkü 42 il görmədiyi adamlar yani çıxır qabağına. Yəni o şoklar keçirdir hal-hazırda. 42 il tanımadığı insanlar gəlir qarşısına və 42 ildən sonra adama deyilir ki, sən atan sağdır, hələ ananla bağlı nələr var. Mən Azərlə həmişə sözlər zarafatlaşıram, amma Azər doğrudan da möhtəşəm bir kişidir. Sevda çox səmimidir. Zahar müəllim, bu dəqiqə barışsın. Ay arba, ay qadın, ay xanım, sizdə neçə dənə maska var? Ay Nigar xanım, nə maska? Allah, Zahar, mən davam eləmirəm. İnfarkt vuracaq, xeyr, Zahar müəllim. Çatana çatırsız, çatmayana daş atırsız. Ay sən də 150 maska taxanda çatmaq atırsın. Bütün insanlar sizə bir dənə yaxşı rəy yazan yoxdur. Sən də Tomasa bu dəhşətdir. Bir dənə yaxşı rəy yazan var sizə, bəsdir də. İnsanları aşağılamaqdan başqa bir şey əlinizdə gəlmir. İnsanları aşağılaya, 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 aşağılaya. Nədir, haqları açıb ortaya qoymaq? Haqları açıb adam deyir ki, istəmir, sizin nə imararınız var ki, zorla onu gətirib bundan barışdırma. Adam deyir, istəmir, bir saniye, Nigar, sənə sualı var. Bay Nigar xan, mənim sizə bir sualım var. Bəli, buyurun. Amma acığınıza gəlməsin. Qətiyyən, buyurun. Sizin həyat yoldaşınız bax bu cür hərəkət eləsəydi, bağışlayıb yenidən ailəni saxlayardı. Bəli, bağışlayıb və yenidən həyat yoldaşıma sahib çıxar və onu mən heç kəsə yedirməzdim. Ha, ha, amma söhbət ondan gedir ki, bu iki gündə yoldaşınız sizə dediyi vaxtda ki, mən artıq ailəmi, həyatımı qurmuşam. Cavab verəcəm. Mən həyatımı qurmuşam, o mənə lazım deyil. Esmira, sakitləşin biraz. Burada iki ekspert açıq. Bir dəqiqə. Bəli. Sual mənə. Onun dediklərinə də qulaq asın. Esmira xanım, sakitləşin artıq. Sakitləşin, qoyun danışım. Mənim həyat yoldaşım respublikada baxsın. Əgər mənə xəyanət eləsəydim, əgər mənim iki uşağım olsaydı xanım, mən heç vaxt həyat yoldaşımı başqa bir qıza yetirməzdim. İki uşaqlarımın xatirinə. İndi söhbət ondan gedir ki, əgər... Və siz də bunu eləməzdiniz. Mən eləmişəm. Eləməzdiniz, siz də həyat yoldaşınızı heç kəsə yedirməzdiniz. Amma həyat yoldaşı dönüb deyirsə... Ona görə də başqasına demək ki, xəyanətkə bu efir üçün danışıqdır. Onları bilirəm, 100 ildə efirlərdəyəm, bilirəm. Amma qadın öz balalarının... Xeyr, öz balalarının atasını yedirməməlidir. Bu qədər bəsir. Mən üzr istəyirəm, mən üzr istəyirəm, Nigar, Nigar. Bayaq Nigar xanım. Siz mənim ekspertim deyilsiniz, əzizim. Siz də mənim ekspertim deyilsiniz. Siz ona görə siz mənə məncə qarışmayın. Siz də mənim ekspertim deyilsiniz. Mən sizə qarışmamışam. Siz mənə sual. Mən sizin şəxsi həyatınıza da heç müdaxilə eləmirəm, mən işimlə məşğulam. Mən sizin şəxsi həyatınızdan danışmadım. Mənim həyat yoldaşım xəyanət edərmi, etməzmi, bu mənim işimdir. Və bu, bu heç bir efirində, heç bir... Çünki müğənninin müzakirəsində deyil, aydındır mı sizə? Zəhmət olmasa yerinizdə davran. Mən həyanətkar bir kişini bağışlamamışam. Mən sizə deyə qəbul edəmişəm. Mənə nə? Mən sizə. Ay xanım, mənə deyirsiniz. Amma onu elə buyursunuz ki, əlbəttə Azərbaycan xanımıdır. Bir insan ayı olmuşsa, bir həyat yoldaşı. Onu mən də zaurda deyirəm. Hamının gözlü qabağında deyirsə, zaurda mənə belə belə bir dəqiqə lazım deyil danışmağa. Başa düşdünüz? Əlinizi qabağımda belə fırlatmayın. Mən də sizə deyirəm, əlinizin qabağında, mənim qabağımda, belə-belə əlinizi fırlatmayın. Nə yaşlısınız, nə də starsınız, onu ixtiyar vermir. Bunu dayandırın. Tamam. Bu xanımı dayandırın. Mən ümumiyyət istəyirəm. Artıq cavablar verirəm, canlı yayında yalanmaq. Siz dayanın da fikir verin. Siz mənlə verin. Mənim həddim budur. Bəyənmirsiniz, qalxın. Çox, siz qalxın. Mən niyə qalxıram ki? Siz məndən sonra çünki gəlmişsiniz. Siz məndən sonra bunu susturun. Siz məndən belə danışa bilməzsiniz. Siz də məni ilə. Ay xanım, mən sizlə danışmıram, mən o biri tərəflə danışıram. Elə orayla da danışırdım. Get danış. Sizlə mən danışacaq səviyyədə deyilik, fərqinə var. Mən də səni ilə danışacaq səviyyədə deyilik. Ay, bana bunu, siz bu nə danışır burada? Tamam, sakit.
fikirləşək. Bu da populyarlaşmağa gəlib. Nəyə gəlib bu xanım? Mən çoxdan populyaram. İnanmıram, mən tanımıram. Bu verilişlə populyarlaşmışlar. Zəhmət olma, ay xanım, mən sizlə müzakirə etmirəm. Mən sizi tanımıram. Siz hardaydınız? Mən tanımıram bu xanımı. Mən sizin kimisini ümumiyyətlə tanımaq istəyirəm. Mən tanımıram bu xanımı. Hədə sağ olun. Lan sakitləşin burada. Lütfən, lütfən. Lütfən. Hamı ilə qırxın. Mən yaxşı eləyirəm. Əcəb eləyirəm. Ay xanım, işiniz nə? Efir sözü deyil. Ay xanım, işiniz mənlikdir, yoxsa orada ekspertsiniz? Mən elə, mən ekspertəm. Ekspertiyiniz eləyir də. Amma bir insan, ay xanım, siz ora yönlənin, mənə deyil. Hamıya deyəndə ki, qadın mənə lazım deyil. Mən öz həyatımı qurmuşam. Niyə qadın qürurdan düşməlidir ki? Başa düşmürəm. Ay xanım, ailəsi qürurdan salmaq istəyirsiniz. Niyə olmaz ki bu? İkiniz de eyni sözü deyirsiniz ama birbirinizi eşitmirsiniz. Mən deyirəm ki, o onun ailəsidir, yoldaşıdır, uşaqlarıdır, ailəsini dağıtmasın. Nigar, sən bir bilsəydin. Amma istəyir dağıtsın. Bir şey deyim, Nigar, mən bir şey deyim. Hər ikinizdə də haqq var. Bu qədər? Hər ikinizdə də. Tamam. Mən o qulağım bir şey eşitdi. O oğlan Esmira mikrofonu götürəndə heç ağzını açmamışdı. Çox pis bir söz. Mən onu eşitməmişəm. Hə, mən eşitdim. Bizim qulağımıza gəlir burdan. Və inandırım sizi ki məşğul verdi və sizi inandırım ki biz o qızı ora göndərsək o qızı sabah oradan sağ çıxmayacaq. Aydın deyə burada amma hamımız tövsiyə eləyirik ki sən ailəvi dağıtma. Mən başa düşürəm. Amma mən onun danışığı, mən də onu danışana qədər Nigar. O danışana qədər mən də onu istəyirdim. Təbii mən də eşitsəm, deyərəm ki elə ona. İnandırım sən, indi reklam arası mən sənə deyərəm nə dedim. Amma belə düzgün deyil axı mənim şəxs sənin yoldaşın belə eləsə, elə eləsə. Yox, siz mənim yoldaşımı müzakirə obyektinə çevirə bilməzsiniz. Siz ona ağıl qoyursunuz həyat, ki, sən ay, bunu etməlisən, sən bunu etməlisən. Mən et demirəm, mən tövsiyə edirəm. Yox, siz əsli ona təpki getdiniz ki, etməlisən. Yox, etməlisən demədi, dedi ki. Ay xanım, mən etməlisən sözü deməmişəm. Təpki olmaz, hərənin öz fikri var. Zahar, biz buradan yığışaq gedək, bu xanım əyləksin bu təhrik. Yox, yox, mən orada təhrik, orada... Belə xanım, belə xanım. Nigar xanım məcburiyyət demədi, o dedi ki, qoyun gəlsin, siz dedi danışmayın, mən onunla danışmışam. O qoy gəlsin sabah bura, biz görə burada nə baş verəcəkdir. Dünyada xəbəri yoxdur amma danışır, bilmirəm harada da mən söhbət eləmişəm. Çox gözəm mənim dünyadan xəbərim var. Siz nə danışırsınız? Dünyadan xəbərim yoxdur. Bu mövzudan sizin xəbəriniz, mən arxada anlarla danışıram. Bu mövzudan mənim artıq neçə vaxtda xəbərim var, siz narahat olmayın. Ay xanım, anarla danışmışsınız. Anarla danışmışsınız, ona görə anar telefonda təhqir eləyir. Ay xanım, mənim anarla söhbətim olur, sizə nə? Ona görə anar telefonda təhqir eləyir. Zaur, mən bu xanımla danışa bilməyəcəm, bu bilir nə danışır. Tamam, o zaman danışmayın. Mən faktlarla danışıram, bu xanım bilmir nə danışır. Hansı faktlarla nə danışırsınız? Sən olmasın. Aydındır. Mən sadəcə olaraq Nigar sakitləşin bir saniyə. Tamam. Qadın bir danışmı görsün mən nə danışıram. Bir qulaqdan soruşsun keçsin tamam. Rejissor otağına soruşsun mən nədən danışıram. Ondan sonra bilmir axı mən nə deyirəm orada. Tamam, sakitləşməyin də sonra xanımla da başa salacağam. Yəni hər şey başa salacaq. Mən demişəm tamam. Bir kəlmə söz demişəm. Ya mənə hörmət qoy. Mikrofonun yoxdur. Səkə qoyduraram. Yaşa da başa da baxmaram. Tamam. Bu qədər bəsit. Kimdir o özünə görədir. Mənə görə mən heç tanımıram o kimdir. Tamam. Aktrisadır. Aktrisadır, nə gözəl rolünü getsin, başqa yerdə oynasın. Tamam, sakitləşdir, Nigar. Sənə nə oldu axı? Bura rol oynamaq yox. Tamam, başa düşürəm. Hamı da təmizdir, biz burada şov göstərik. Başa düşürəm. Sadəcə olaraq o bəlkə də... Oradan yenə səs gəlir. Bu verilişdən burada özün üçün reklam qazanırsan. Tamam.
Sonra xanım siz de sakitləşin lütfen. Mənim rollarım yaddaşlı olanda sənin hansı bir işin yaddaşlı olub? Mənə çox maraqlıdır. Heç tanımadığım üçün elə belə danışırsan. Əlbəttə ki. Sona xanım, siz ekspertsiniz, siz ekspertsiniz. Amma düzdür, mən onunla danışmıram axı. Tamam, sakitləşin. Mən o xanımla heç danışmıram. Mənim danışığım başqa tərəfədir. Bu xanım tamam. Nə deyir? Tamam, biz aydınlaşdıracağıq, lütfən. Mənim üzərimdən özünü PR eləyir. Mən anlamıram, bu nə edir? Tamam, sakitləşin Nigar. Siz lütfən. Yox, mən reklam. Tamam. Reklamlara bağlanaq, reklamlardan.